Xarici İşlər Naziri Ceyhun Bayramov Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Klaraqı qəbul edib. Azərbaycan-Ermənistan arasında sülh sazişi layihəsinin perspektivləri, iki ölkə arasında normallaşma məsələləri, bölgədəki son vəziyyət, Azərbaycanın Qarabağ bölgəsinin yerli erməni əhalisinin reintegrasiyası istiqamətində atılan addımlar ətrafında fikir mübadiləsi aparılıb. Ceyhun Bayramov Azərbaycan tərəfinin sülh gündəliyi üzrə Avropa İttifaqı da daxil olmaqla beynəlxalq tərəfdashların vasitə Keçirilə hətta keçirilən görüşlərin müsbət nəticələnməsində maraqlı olduğunu 30 il sonra bölgədə sülh və sabitliyin təmin edilməsi naminə tarixi imkanın yarandığını vurğulayıb. Bu xüsusda Ermənistan tərəfindən revanşizmə gətirib biləcək açıqlama və bəyanatların verilməsindən ölkəmizə qarşı aparılan qondarma qara yaxma kampaniyasından çəkinməyin vacibliyə diqqətə çatdırılıb.